Salam. Həftəlik icmal efirdədir. Geridə buraxdığımız günlərdə nələrin baş verdiyinə qısa nəzər salaq. İtkin düşən alpinistlər hələ də tapılmayıb. Siqaret çəkilməsini məhdudlaşdıran qanun layihəsi qəbul edildi. Neftin qiyməti bahalaşdı. İrandakı ixtişaşların Azərbaycana nə kimi təsir ola bilər? Təhsil müəssisələrində hələ də fond pulu yığılır və digərləri haqqında bir qədər Keçən ilin dekabrın 23-də Şahdağ Milli Parkı ərazisində yerləşən Tufandağ zirvəsi istiqamətində qalxan Gilavar İdman Klubunun 3 üzvü Namin Bünyatov, Babur Hüseynov və Fəridə Cəbrayzadənin axtarışları davam edir. Axtarış xilas etmə əməliyyatları ilə bağlı Şimal Regional Mərkəzində qərargah yaradılıb. Bildirilir ki, Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin Mi-17 markalı helikopteri, Şimal Regional Mərkəzinin axtarış xilas etmə qrupu, xüsusi riskli xilas etmə xidmətinin dağ xilas etmə dəstəsi və peşəkar alpinistlərdən ibarət könüllü dəstə axtarışlara cəlb olunub. Lakin müəyyən günlərdə ərazidə çovğunun olması, qarın qalınlığının 30-40 cm çatması axtarışların müvəqqəti dayandırılmasına səbəb olub. Hadisə ilə bağlı artıq cinayət işi başlanıb. Axtarış qərargahının rəisi Şahin Mirzəyev APA-ya açıqlamasında bildirib ki, çovğun olanda 2-3 metr məsafəni belə görmək mümkün deyil. Əlverişsiz hava səbəbindən heç helikopter də havaya qalxa bilmir. Norveçdə yaşayan jurnalist İdrak Abbasov deyir ki, oralarda da alpinizm çox müraciət edilən idman növdür. Amma hələ bu vaxta kimi itkin düşən alpinist olmayıb. Deyir ki, ən ucqar nöqtələrdə belə bütün infrastruktur var. Meşələrin dərinliyində və ya qayalarda xüsusi sığınacaqlar, komalar və həmin komalarda hər bir ərzaq yatacaq, pal-paltar, rabitə vasitəsi ehtiyat qoyulur. Yüksəliklərə qalxmaq üçün birincisi adam yoxlanılır. Orada elə bir ki, müxtəlif marşrutları götürən adamlara onların təchizatları yoxlanılır. Müxtəlif təchizatları var. Onların mütləq gərək əlaqə vasitələri ola və s. Bu təchizatlardan başqa da tutaq ki, bir turisti çıxır gedir dağa dırmaşmaq istəyir. Müxtəlif səviyyələrdə belə deyək də komalar var. Koma deyil, əməlli başlı evdir, otaqlardır. Onlar mütəmadi ərzaqla təmin olunur. Həmişə orada ərzaq olur. Yəni o adam ola bilsin ki, hansı adam getsin, ərzaq olmasın, hava şəraiti pis olsun, qalsın orada bir neçə müddət. Həmən ərzaqlardan istifadə edir. Qızınmaq üçün şərait olur. Məsələn, düzdür, bəzilərində generatorlar da olur. Amma çoxlarında belə yəni sos siqnalı vermək üçün avadanlıqlar olur ən azı. Düzdür, avadanlıqlar olur məsələn əlaqə saxlamaq üçün ən azından, ən ümdə belə deyək ki, siqnal vermək üçün avadanlıqlar olur. Yəni demək olar ki, bu bütün yerlərdə var. Eyni zamanda bütün belə ictimai yerlərdə və belə ümumiyyətlə ekstremal olan yerlərdə ilkin tibbi yardım vasitələri olur. Siqaret çəkilməsini məhdudlaşdıran qanun layihəsi qəbul edildi. Bundan sonra taksidə, marşrutlarda, yeraltı və yerüstü keçidlərdə, yaşayış binasının liftində belə siqaret çəkənlər cərimələnəcəklər. Qanun təkcə sadaladığımız yerlərdə yox, həmçinin təhsil səhiyyə müəssisələrinin ərazilərində, bütün idarə və təşkilatlarda, avtovağzallarda, dəmir yolu vağzalında, avtobus dayanacaqlarında, kafe, restoran, bar və s. yerlərdə siqaret, sulu qəlyan, eləcə də elektron siqaret çəkmək yasaqlanıb. Qanunun qüvvəyə minməsi üçün ölkə başçısı sərəncamda imzalayıb, amma hələ ki, haralarda siqaret çəkmək azaddır. Bunlara kim nəzarət edəcək? Harda siqaret çəkməyə nə qədər cərimə düşməsi hələ ki, bəlli deyil. Bunun üçün inzibati xətalar məcəlləsinə dəyişiklik olunmalıdır. Birdən-birə bu qanunu qəbul eləmək, sabahdan da cərimələr tətbiq etməyə başlamaq əvvəla qanun icrası real olmaz. İkincidə ki, bir çox vətəndaşlar üçün problemlər yaranar. Hətta bunu kim qanun pozuntusu kim təsbit edəcək, necə təsbit edəcək, bu cərimə edəsi və vəzifəli şəxslər kimdir və s. Bunların dairəsi də müəyyənləşməyibdir. Məncə qanun verici ona görə bunu belə elədi ki, hələ ilkin bir mərhələdə adamlara qadağanın olduğu çatdırılsın. Bütün idarə müəssisələr qapalı yerlərdə, hətta qanun 10-cu maddəsində ki, kütün çəkilməsi qadağan edilən yerlərin müəssisələri buna hazırlaşsınlar, lazımi elanlar yazsınlar, yapışdırsınlar. Əhali yəni tədrizən bu şeyə. Çox güman ki, bir həftəyə 10 günə inzibati xətalar məcəlləsində müəyyən dəyişikliklər olacaq.
Neftin qiyməti son bir neçə ilə görə rekord həddə çatıb. Belə ki, Azerlight markalı neftin bir barelinin qiyməti 69,89 dollar təşkil edib. Brent markalı neftin qiyməti isə 68,23 dollar olub. İqtisadçı Azər Mehdiyev deyir ki, neftin qiymətinin 70 dollara çatması stabil qala bilməz və ya ilin sonuna kimi azalma müşahidə olunacaq. Çünki neftin qiymətinin qalxması əslində İranda baş verən hadisələrdir. Əgər biz bütün müxtəlif mənbələrdə olan proqnozları izləsək, neftin qiymətinin təqribən 50-60 dollar civarında olması gözlənilir. Bundan istənilən bir qiymət artımı yalnız qısa müddətli ola bilər. Yəni, ayrı-ayrı neft hasilatı ölkələrində baş verən siyasi proseslər və digər proseslərlə bağlı müəyyən dövrlərdə yüzü qalxmalar olsa da, bunun uzun müddətli olmayacağını söyləmək olur. Bütövlükdə il üçün neftin qiyməti təqribən 50-60 dollar arasında dəyişiləcəyi gözlənilir. İrandakı ixtişaşlar demişkən, İranda nələr baş verir? Məşəddə qiymət artımı ilə əlaqədar baş verən ixtişaşlar sürətlə yayılmağa başlayıb və siyasi mitinglərə çevrilib. Bəzi sakinlər Xameyni və oğru adlandırdıqları hökuməti istefaya çağırıblar. Etirazçılar ötən il gənclərin işsizliyi nisbətinin 28,8%-ə çatdığı bir ölkədə korrupsiya və iqtisadi çətinliklərə qarşı öz qəzəblərini ifadə ediblər. İran prezidenti Həsən Ruhaninin etirazçıları sakitliyə çağırmasına baxmayaraq etirazlar davam edib. Prezident dövlət televiziyasındakı çıxışı zamanı xalqın tənqid etmək hüququnun olduğunu qeyd etsə də ciddi tədbirlər görülməsi üçün də çağırışlar edib. İran dövlət televiziyasının yaydığı məlumata görə qarşıdurmalarda 12 nəfər həyatını itirib. İrandakı hadisələrin Azərbaycana təsiri ola bilərmi sualına politoloq İlqar Vəlizadə cavab verib ki, oradakı ixtişaşları siyasiləşdirmək doğru deyil. Baş verənlər sırf sosial-iqtisadi çətinliklərin təzahürüdür. Azərbaycana heç bir təsiri ola bilməz. Hamısı yaranmış, yəni mövcud rejimə qarşı çıxış etmirlər. Yəni, konstitusion quruluşun dəyişməsini istəmirlər. Bunu da demək lazımdır. Onlar sadəcə olaraq idarə etmək üsulu ilə bağlı öz iradlarını bildirirlər. Deyirlər ki, yəni hal-hazırdakı iqtidar milləti düşünmür və demək olar ki, İslam inqilabının ənənələrindən uzaqlaşıb. Bəli, amma bu belə deyil. Əslində bu belə deyil. Yəni, onlar konkret insanlara qarşıdırlar. Yəni, konkret rejimin hətta birinci şəxslərə qarşı çıxış edirlər, amma rejimə qarşı çıxış eləmirlər. İş lazımdır. Azərbaycanda valyutanın kursu neftdən asılıdır. Neft bahalaşdıqca məzənnə xarici valyuta qarşısında bahalaşacaq. Amma təəssüf ki, dollarla kredit götürənlər neftin bahalaşmasından sevinməsinlər. Çünki kommersiya bankları ilə neftin qiymətinin birbaşa əlaqəsi yoxdur. Bunu iqtisadçı Nazim Baydəmirli deyir. İqtisadçının sözlərinə görə neftin qiyməti 50 dollardan yuxarı qalxarsa, manatın məzənnəsi də stabil qalar. Hətta dolların kursu aşağı düşər. Amma hökumət dolların kursunu aşağı salınmasına maraqlıdır mı? Bu, sual altındadır. Neftin qiymətinin yüksək olmasının dolayısı yolla kömək olar banklara, o banklara ki, hansı ki, deyək ki, onların müştəriləri arasında neftdən ayrılan vəsaitlərin, yəni investisiya layihələrinə, digər layihələrinə və bu tipli layihələrə xidmət edən banklar ola bilər. Əgər varsa, o müştərilər arasındakı o bankların xidmətindən yararlanırlar. Onların təbii ki, bu işləri həyata keçirmək üçün onların hesablarından vəsait daha çox keçdiyinə görə banklar qazançda olurlar. Ona görə heç də bu belə olduğuna, yəni bütün banklarda bu bərabər paylaşdığına mən əmin deyiləm. Ona görə neftin qiymətinin yüksək olmasının birbaşa bank sektoruna, yəni adi banklara və dediyim kimi müştəriləri o qəbildən olmayan banklara heç bir xeyri yoxdur. Stabil qalmağı və manatın ucuzlaşmağının xeyri var. Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin tərkibi dəyişdirilib. Deputatlar Elxan Süleymanov, Müslüm Məmmədov və Elşən Musayev nümayəndə heyətinin tərkibindən çıxarılıb. Onları Ülviyə Ağayeva, Elşad Həsənov və Asim Mollazadə əvəz edib.
Hüquq müdafiəçisi Rəsul Cəfərov deyir ki, Azərbaycanın Aşbağdakı nümayəndə heyətinin Avropalı deputatları pulla ələ alma və digər korrupsiya ilə bağlı əməllərdə ittihamı üzrə iki üzvü Elxan Süleymanov və Müslim Məmmədov nümayəndə heyətindən çıxarılıb. Elə tərkibin dəyişdirilməsi bununla bağlıdır. 2016-cı ilin dekabrında Avropa Sabitlik Təşəbbüsü Kürü Diplomatiyası Avropa Bataqlığı adlı araşdırmasını dərc edir. Bu araşdırmada Azərbaycan Milli Məclisinin deputatları və yüksək vəzifəli Avropa siyasətçilərinin cəlb olunduğu korrupsiya sxemləri ifşa edilib. Hesabatda Aşbanın digər üzvlərə rüşvət verməyədə Elxan Süleymanov və Müslim Məmmədov ittiham ediliblər. Və Səməd Seyidovun açıqlaması var idi ki, bəs bu əslində aidə qaydadır, digər delegasiyalarda da bu baş verir. Bu yumuşaqdırsə həqiqəti əks etdirmir, çünki delegasiyalarda bir qayda olaraq dəyişiklik olmur. Delegasiyalarda dəyişiklik o zaman olur ki, həmin ölkələrdə seçkilər zamanı parlament asambleyasını təmsil olunan şəxslər seçilmirlər və aydın məsələdir ki, burada dəyişiklik olunmalıdır. Amma bizdə yəni son parlament seçkiləri 2015-ci ildə olub, növbəti 2020-ci ildə planlaşdırılır və bu səbəb deyil. Bugünlərdə Meydan TV-nin səhifəsində də Heydər Əliyev adına liseydə şagirdlərdən təmir üçün 5 manatın yığılması haqqında xəbəraz.az saytının çəkdiyi görüntülər yayımlandı. Təhsil eksperti Nazim Fərixoğlu deyir ki, təəssüf ki, hələ də orta məktəblərdə təmir, fond pulu adı ilə şagirdlərdən pul yığılır. Bunun kökündə isə çürük təhsil sistemi durur ki, indiki halda hələ ki bunu dəyişmək müşkül məsələdir. Bizdə 5 manatdan. Hansı sinifdə? Niyə müdaxilə edirsiniz ki, uşaqları? Yox, çox qarşı, bir dəqiqə. Bir şagirdin məktəbə daxil olması məktəblə ailə arasında bağlanmış müqavilədir. Əgər məktəb pulludursa, valideyn onun pulunu ödəməlidir. Əgər pulsuzdursa, o bütün xərcləri dövlət öhdəsinə götürübsə, ki, o yenə də dövlət belə bir şey öhdəsinə götürübsə, dolayısıyla valideyn yenə öz vericiləri hesabına onu maliyyələşdirir. O zaman uşaqdan başqa əlavə pul almağa heç bir səbəb yoxdur. Başqasını demirəm, öz nəvələrimi oxur. Birinci sinifdə əgər bunlardan 5 manat alırdılarsa, 11-ci sinif törəmdə 75 manat almağa başlamışdılar. 100 manat alma tələb edirlər. Yəni, bu belə bir şeydir ki, bu qapı açıldısa, bunu örtmək sonra çox çətin olur. Jurnalist Əfqan Muxtarlının bacısı və qardaşı uşağı mənzildə ölü tapılıb. Kirayda yaşayan Nuranə Sabir qızı Muxtarlı və onun bir az yaşlı övladı, o cümlədən qardaşı Ramazanın az yaşlı qızının meyitləri aşkar edilib. Hadisə barədə Meydan TV-yə Əfqan Muxtarlının qardaşı Elşən Muxtarlı məlumat verib. Onun sözlərinə görə meyitlər dekabrın 31-də saat 14 radələrində aşkarlanıblar. Qaz sobası işlədirdilər, gecə yanılı qoyub yatıblar, bərk külək olub qazı söndürüb və onların da xəbəri olmayıb. Qaz da evə dolub deyən o əlavə edib. İndi isə bir qədər xarici xəbərlər haqqında. Türkiyənin əsas müxalifət partiyası, Cümhuriyyət Xalq Partiyası parlamentə erkən evliliklər barədə təhqiqat başlamağa çağırıb. Çağırış ölkənin dini qurumunun İslam qanunlarına görə 9 yaşında qızların ailə qura bilməsinə dair bəyanatına görə edilib. Türkiyə sosial mediasında qadın haqları qrupları bu fikirləri qəti pisləyiblər. Bundan sonra açıqlama verən Diyanet İşləri Müdürlüyü bildirib ki, qurum yalnız İslam qanunlarını izah edib və heç vaxt erkən nigahların tərəfdarı olmayıb. Birləşmiş Ştatlar Prezidenti Donald Trump, Şimali Koreya lideri Kim Jong-un'dan daha böyük və daha güclü nüvə düyməsinə sahib olduğunu bildirib. Şimali Koreya lideri Kim Jong-un deyib ki, nüvə düyməsi daimə masası üzərindədir. Tükənmiş və ərzaq qıtlığından əziyyət çəkən rejimdən kimsə ona çatdıra bilərmi ki, mənim də nüvə düyməm var və o daha böyük və daha güclüdür. Həm də mənim düyməm işləyir. Donald Trump'ın tweetində belə deyilir. Cənab Trump'ın tweeti liderlər arasında getdikcə daha da şəxsi çalarlar alan çəkişmə silsiləsinin növbəti nümunəsi hesab olunur. Bu həftəlik bu qədər. Görüşənədək.